Salam aleyküm dostlar. Bu günlər isə qubanların yerini dəyişmişik. Onu göstərəcəyəm. Bir bura mənim hinimdir. Orada qubanları saxlayırdım. Buranı atam düzəldib. Allah ondan razı olsun. Bağlayıb buranı yerin elə bir böyütmüşük. Və biraz bir dəqiqə göstərim sizə. Çox gözəl bir şey alınıb burada. Və qaldırmışıq yuxarı setka. Çünki bunların yerlərini təmizləmək, yəni saxlayanlar bilirlər, çox çətin olur. Yəni hər gün demək olar ki, təmizləyirik. Baxın. Yəni balaca yeri olanda. Baxın. Baxın. Görürsünüz. Hələ dünənləri bura düzəlib, dünənləri qoyulub. Dünənləri. Görürsünüz. Yəni bunlar özləri altında olanda, tapdalayanda vapşim yəni çox bərbad gündə olur. Al suları qoy bura bir dəqiqə. Suların falan da yuxarı qoyuram ki, yəni onun üstünü də bütün nəcis eləyirlər. Artıq görürsünüz, böyüyürlər. Bu günləri onların 20 neçə günlüyü olmalıdır. 20 günlüydü yadımdan çıxıb. Ayın 21 almışam. 7 gün oradan. Bu gün də ayın 13-ü. 20 gündür. Romunu 20 günlükləridir. Baxın. Artıq maşallah böyüyüblər. Bunlar da ki biraz bu yemdən, yemlərini dəyişdim. Mən sizə deyim. Bir də dəqiqə. Baxın. O yemin irisi. İkinci sort yem verirəm artıq. Aha. Göstərmək olmur burada. Baxın. Göstərmək olur. Bundan verirəm. Çünki bu daha effektlidir bunların kökəlməyində. Daha gözəldir və yavaş-yavaş da böyüyürlər. Yəni 20 günə maşallah. Baxın. Maşallah. Allah bərəkət versin. Belə dostlar, sizə buranı göstərmək istədim. Yəni bu həqiqətən də bunlar bunları belə eləyirsən gedir özləri. Yəni cücələr üçün belə bir şey çox gözəldir. Setka elə inşallah ki indi bu sağ tərəfi də bu tərəfi də eləyəcəyəm. Buranı eləmək istəyirəm daha doğrusu. Yəni belə bir şey, o birisi balaca cücələrim üçün. Bunlar böyüdülər, yəqin yerə buraxar artıq bunlar. Bunu tap gətirərlər, gətirməzlər bilmərəm, gətirərlər, möhkəm eləyir. Maşallah. Hə, belə dostlar. Və qubanlarımın yeri. Yəni kim nə soruşsa, kim nə desə, kim nə məsləhət görsə yorumlara yazsın inşallah. Yazırsınız, soruşursunuz. Allah razı olsun. Yəni faydalı olmağa çalışırıq. Faydalı oluruzsa nə gözəl bizə. Yəni hər kəs hər kəsə görürəm ki, kömək eləmək istəyir həqiqətən də. Sağ olun. Yəni belə davam eləyək inşallah ki, yəni bir-birimizə faydalı olaq. Bilmədiyimizi soruşaq. Siz məndən soruşun, mən sizdən soruşum. Yəni yenə deyirəm, mən yəni belə güclü anlayışım yoxdur. Yəni sadəcə saxlamışam deyə artıq 2 ildir. Yəni məşğul oluram. Yəni bilirəm, yəni maraqlanmışam. İnternetdən olsun, ya belə təcrübələrdən olsun, yaşlılardan soruşmuşam. Yəni belə bir şeylərdən yəni bilirəm deyə, yəni mən də faydalı olmaq istəyirəm. Yəni siz də bildiyinizi, bilmədiyinizi yazın, yazırsınız. Allah razı olsun, Allah köməyiniz olsun. Belə Allah hər kəsin malına bərəkət versin. Bunların da böyüməyin sizlə hər gün də olmasa, yəni paylaşım eləyirəm. Yəni 3-4 gündən bir, 5 gündən bir vaxt etdikcə bunları paylaşıram. Ördəklərdir, qazlarım yatmırlar, qazları paylaşa bilmirəm. İnşallah bəlkə onları inkubatora qoydum. Onları sizdən bölüşərəm. Yəni necə qoymaq lazımdır. İndi mən də qoymamışam, amma ki, yəni yoxlamaq olar. Yəni yoxlayarıq. İnşallah Allahın izni ilə. Belə Allah razı olsun. Allah hər kəsin malına bərəkət versin. Sağ olun, sağlıqla qalın.